Paytaxt Bakıdan nəqliyyat şəraitinin yaxşılaşdırılması, sıxlıqların azaldılması, eləcə də parklanmanın düzgün idarə edilməsi istiqamətində işlər sürətləndirilir. Bu məqsədlə Bakı Nəqliyyat Agentliyi Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən daha əvvəllər təşkil edilmiş yüzlərlə parklanma yerini təhvil alıb. Agentliyin sektor müdiri Mayıs Ağayev deyir ki, hazırda parklanma yerləri mütəxəssislər tərəfindən təhlil edilir. Bildirmək istərdim ki, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən təşkil edilən 423 parklanma yeri artıq Bakı Nəqliyyat Agentliyinə təhvil verilib. Lakin bu o demək deyil ki, qeyd edilən parklanma yerlərinin hər birində agentlik tərəfindən yenidən parklanmalar təşkil ediləcək. Bu yerlər hazırda mütəxəssislərimiz tərəfindən təhlil edilir və yalnız məqsədə müvafiq hesab edilən, yəni nəqliyyat sıxlığına xüsusən də ictimai nəqliyyatın hərəkətinə maneə yaratmayan məntəqələrdə parklanma yerləri yenidən təşkil ediləcəkdir. Başqa sözlə desək, nəqliyyatın hərəkətinə maneə yaradan parklanma yerləri ləğv ediləcək. Bundan əlavə parklanma yerləri ilə bağlı müxtəlif yeniliklər tətbiq ediləcək. Parkinq tariflərinə yenidən baxılacaq. Nazirlər Kabinetinə parklanma yerlərinin qiyməti ilə bağlı təkliflər ünvanlanıb. Hazırda bu təkliflər belə deyək də müzakirə mərhələsindədir və tariflər müəyyənləşdirilərkən bir sıra komponentlər, mən əvvələ dediyim kimi, bir sıra amillər nəzərə alınıb. Bunlar Bakı şəhərinin zonalara bölünməsi, eyni zamanda yəni tariflər zonalara uyğun olaraq müəyyənləşəcək və bir məsələ deyim ki, qiymətlərlə yanaşı həmin qiymətlərin qüvvədə olma vaxtları da müəyyənləşməlidir. Sürücülər bildirirlər ki, hazırda paytaxtda olan parkinq yerlərinin bəziləri sıxlıq yaradır. Səbəb də onların düzgün yerdə təşkil edilməməsidir. Məktəblərin qabağında lazımsız yerdə qoyulur, marketlərin qabağında lazımsız yerdə qoyulur. Sahil metrosu yaxınlığında olanlar biraz çox narahat yerlərdir. Məsələn, ən azı yol 3 metr qalmalıdırsa, o 3 metr maşın ancaq yerləşir ki, gediş-gəliş. Yəni, hamısını parkovka təşkil edir orada. Dar bir küçədir, gətirib qoyublar, o maşın saxlayır, orada Xəzəmara gəlir. Bakı Nəqliyyat Agentliyinin hökumətə təqdim etdiyi təkliflər qəbul ediləcəyi təqdirdə hansı effekt verəcəyi maraqla gözlənilir.